Gəlin birgə öyrənək. İncinin nağıl dünyası. Mehriban Nağıyeva. Dastana dönən Xudayar. Yaxın gəlin. Yaxın gəlin uşaqlar. Sizə söyləyəcəm gerçək nağıllar. Bir igid var idi. Adı Xudayar. Həm də məlahətli, gözəl səsi var. Qarabağ səmasın bulud alanda, düşmən yurdu tutub zəfər çalanda. Xudayar qəzəbdən yata bilmədi. Sübdən durub dəmir paltar geyindi. Baxışları dəyişmişdi. Hirsli idi, qəzəbli. İti qılıncını belinə taxdı. Bu dəm anasının göz yaşı axdı. Dedi, ay Xudayar, hara gedirsən? Bu yol qorxuludur, bunu bilirsən? Gözəl balam, birdən şəhid olarsan, bu cavan ömründə gül tək solarsan. Xudayarın üzünə təbəssüm qondu, anasına baxıb gözləri doldu. Dedi ki, ay ana, Qarabağ darda, axı necə rahat olum mən buralarda? Vətən anadır, onu necə tərk edim? Qarabağı düşmənlərə pay edim? Canım anam, mən bu yoldan bil ki, heç vaxt dönmərəm. Düşmənlərin çırağını söndürməsəm, dönmərəm. Azərbaycan bayrağını Qarabağın zirvəsinə sancacam. Şəhid olsam, o bayrağa mən göylərdən baxacam. Belə deyib, anası ilə halallaşdı Xudayar. Öpdü üz gözündən, sağollaşdı Xudayar. O vaxtdan yastığı daş oldu, yorğanı da qar. Döyüşdən döyüşə getdi Xudayar. Həm də gözəl səsi var idi axı. Mahnı ilə qəlbləri o fət edirdi. Döyüş yoldaşlarına bəxş eləyirdi, sevinç. Düşmənləri əzib edirdi gülünc. Özünə dumandan xeymə qururdu. Düşmənin belini ovub qırırdı. Elə hey mahnı oxuyurdu Xudayar. Döyüş yoldaşlarını eləyirdi bəxtiyar. Dostları heyran olmuşdular səsinə. Xudayarın gülüşünə, nəfəsinə, səsinə. Deyirdilər mahnı oxu dincələk. Biraz sevinək, biraz əylənək. Artıq neçə yurdu azad etmişdi. Zəngilanın Ağbəndinə getmişdi. Ağbənddə çox ağır döyüş başladı. Xudayar döyüşdə lap qabaqdadır. Sinəsində tüfəng qaçır irəli, məhv edir, əzir, keçir düşməni. Birdən namət gülləsinə tuş gəlir, göydən yerə nə qədər mələk gəlir. Səmadan ulduzlar axır üstünə, anası da gəlmiş sığal çəkir telinə. Can verir gidim, dilində vətən, dumandan xeyməsi ətrafında çən. Günəşin nurundan paltar geyinir. Cənnətə gedir deyə sevinir. Yenə o gözəl üzündə gülüş, çöhrəsində yenə təbəssüm vardı. Xudayar hər zaman yaşayacaqdır. Daim qəlbimizdə yurt salacaqdır. İndi bayrağımız dalğalanır o gözəl Qarabağda. Xudayar dastanı dolaşır dillərdə, dodaqlarda. Dəyərli izləyicilər, bugün 22 oktyabr 2023-cü il. Xudayarın şəhid olduğu gündür. Allah rəhmət eləsin. Məkanı cənnət, məqamı uca olsun.